Salam. Kaspiliyseinin kimöməli Dursunova Lalə. Bizimki mövzumuz pospor. Pospor sözü Yunan mənşəlidir. İşıq saçan mənasındadır. Pospor elementini ilk dəfə Hamburg ər kinası Heimbrand təşkil etmişdir. Bu kitab məddələri qızlar çevrə bilən fəlsəfə daşının atlarışında olan Heimbrand Çivi çörpəni oksigenli şəraitdə qızdıraraq fosforu almışdır. Qaranlıqda işıq saçan bu maddənin rəsvə daşı olduğuna ilk zamanlar özü də inanmışdır. Fosfor elementi dövrü sistem cədvəlində 3-cü dövr, 5-ci A yarım qrupunda yerləşir. Sıra fosfor elementinin sıra nömrəsi 15, nisbi atom kütləsi 31 fosforun elektron formulu 3s2 3p3 şəklindədir. Valens elektronlarının, yəni xarici energetik səviyyədə olan elektronlarının sayı 5, kütləşmamış elektronlarının sayı isə 3-dür. Fosfor normal vəziyyətdə 3s2 3p3 qısa elektron formuluna malikdir və 3 valensli göstərir. Həyəcanlanmış vəziyyətdə isə 3s1 3p3 3d1 elektron uğurluşunda beş valentli göstərir. Beləliklə fosfor elementi birləşmələrdə 3 və 5 valentli göstərir. Nümunəyə baxaq. Fosforun valent elektronlarının yerləşməsinə uyğun gələn birləşmələri göstərin. Elektron formuluna görə fosforun 3 valentli olduğunu müəyyən edə bilərik. Deməli, verilənlərdən ə, fosforun 3 valentli göstərdiyi maddələri seçməliyik. Oksigen akset birləşmələrdə 2 valentli göstərir və qaydaya uyğun olaraq fosfor elementinin 3 valentli göstərdiyini müəyyən edə bilərik. Deməli, birinci maddəmizdə fosfor 3 valentli göstərir və verilən quruluşa uyğun gəlir. Kalsium sabit valentli elementdir və yenə də qaydaya uyğun olaraq fosforun 3 valentlik göstərdiyini müəyyən edə bilərik. Bu maddəmiz də bilindən şərtimizə uyğun gəlir. Oksigen elementi metafosfat turşusunda əksər maddələrdə olduğu kimi 2 valentlik göstərir. Hidrogen bütün maddələrdə 1 valentlik göstərir və yenə də qaydaya uyğun olaraq fosfor 5 valentlik göstərir. Növbəti ortofosfat turşusunda oksigen 2 valentlik göstərir, hidrogen 1 valentlik göstərir. Yenə də qaydaya uyğun olaraq fosforun 5 valentli olduğunu müəyyən edə bilirik. Deməli, 1-ci və 2-ci maddələrdə fosforun elektron quruluşu yuxarıda göstərildiyi kimidir. Fosfor Mənfi -3, 0, müsbət 1, müsbət 3 və müsbət 5 oksidləşmə dərəcələri göstərir. Fosfor 0 oksidləşmə dərəcəsini sərbəst halda göstərir. Birləşmələrdə isə -3, 1, +3, +5 oksidləşmə dərəcələri göstərir. Nümunələrdə baxaq. 1-ci maddəmizdə Fosforun +3 oksidləşmə dərəcəsini görürük. Yenə də yoxlayaq. -2 oksigen əksər birləşmələrdə -2 oksidləşmə dərəcəsi göstərir. -6 və birləşmədə elementlərin oksidləşmə dərəcələrinin cəbrici cəminin 0-a bərabər olması qaydasına əsaslanaraq fosforun +3 oksidləşmə dərəcəsi olduğunu müəyyən edə bilirik. Kalsium qələvi torpaq metaldır. Bütün qələvi torpaq metallar müsbət 2 oksidləşmə dərəcəsi göstərirlər. Və yerdə sıfıra bərabər eləmək üçün fosforun -3 oksidləşmə dərəcəsi göstərdiyini müəyyən edə bilərik. Oksigen yerdə -2, hidrogen müsbət 1 və qaydaya uyğun olaraq fosforun müsbət 5 oksidləşmə dərəcəsi göstərdiyini müəyyən edə bilərik. Hidrogen nisbət 1 və fosforun nisbət 1 yüksəlmə dərəcəsi göstərdiyini müəyyən edə bilərik. Ha yox, nisbət 2 fosfor yenə də qaydaya uyğun olaraq nisbət 5 yüksəlmə dərəcəsi göstərməlidir. Qeyri-metallar birləşmənin sonundadırsa ən kiçik oksidaşma dərəcəsini göstərəcəkdir və xlorun mənfi 1 göstərməsinə əsasən biz fosforun oksidaşma dərəcəsinin müsbət olduğunu müəyyən edə bilərik. Növbəti sonuncu məddəmizdə oksigen -2, hidrogen müsbət 1 və buna uyğun olaraq fosforun müsbət 3 oksidaşma dərəcəsini göstərdiyini müəyyən elədik. Bunulla da dəqiqləşdiririk ki, fosfor sərbəz halda 0 oksidləşmə dərəcəsi göstərir, birləşmələrdə müsbət 1, müsbət 3 və müsbət 5 oksidləşmə dərəcəsi göstərə bilər. Təşəkkür edirəm.